Mən burada güllərin gözəlini görmüşəm. Hər bir güldə, hər bir otda, hər bir ağaçda uşaqlığımın xatirəsi var. Burada dağların ən gözəl nemətlərindən olan dağ armudlarıdır. Orada kimsə stol qurmuşmuş. Çıxmışam onun elini bulanın o yüzünə. Çıxar, niyə çıxmır? Canım da var. Sarış deyir orada Pajero at qazı elədi bir dəfə. 012 deyir gəldi dırmaşdı oran. Sürən sarışmışdı, onun üçün at qazı eləyir. Mazar çıxar. Çıxar mazar. Lazım deyil. Keçməz. Maşını deyir, maşını keçməz. Qoysan. Elə bildim o yüzdə deyir. Hə, yox, yüzdə. Bu il burada ot, gül, çiçək az, nəsə yağınız çox olur. Xəzin olur bu il. Aa, burada bir gözəl bulaq var. Adi gildi burada olur. Saxla su içəyim. Albətə içəyim. Taş at maşını bana. Taş at maşını bana. Biraz oldu. Ey kardeş, bir taş tapamayacağı ya indi. Aşıq hanım, gəl irəli de oradan bir dənə taş getir, bu təkərin qabanı qoy. Düşüm çıxım gedim. Ömrüm günüm maşın sürməklə kisib bezmişəm. Səni bilmirəm, mənim gəlmək.
dağların incisidir. Ay, qəpiyə baxayım. Qoydursun. Qoy. Gözəl yarpız. Şırxan, biraz yarpız yox. Lilpara bax. Əlbəttə buz olacaq. Bax, gördüyünüz kənddə araldı. Qoy, biraz yaxınlaşdırım. Buzluq kəndidir. Adını təbiətindən, suyundan, torpağından, havasından götürübdür buzluq. Buz bulaqları çoxdur. Bunun üstündəki tap da orada adildir. Yordu. Uş, vay, ay, toba mənim başım gəlinir. Ol bəs, özünə də ol, hə? Ağlarsa, pis təsir elədi, hə? Gölçə var, hə, var, gölçə də var. Hələ xırda deyil. Yavaş-yavaş gedək, yenə buzluğa, çaya baxaq. İnşallah qismət olar. Sabah oradan yuxarıya qalxarıq.